bam shiki bam bam shiki shiki bam shiki bam shiki bam bam shiki shiki bam shiki bam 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 shiki shiki bam shiki bam bam shiki bam shiki bam shiki bam bam shiki bam bam shiki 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 bam shiki bam bam Girəcəyində, hörmətli tamaşaçılar, baxın. Corat. Corat qutabı da yemişik. Və artıq yemişik, gəlmişik. Əladı. Nə yedi yamalar. Vəziyyət az, az it var idi yəsən, deyən gün. Az deyən gün it var. Az, evinizə qonaq gəlib, evinizə kristal gəlib, ayıb yəsiz sizə gəlib, gəlişinə elər gəlib, inan yanaram, inan sensiz. Həqiqətən, valla çıx. Yox, hə, ekskluzivdir, valla çıxmayıb. Disk, Lalə məni öldü. Ay evyəsi. Ay evyəsi. Ay evyəsi. Biz içəri girmək istəyirik, amma itdən qorxuruq. Evinizə kristal gəlib, ayıb yəsiz sizə gəlib, gəlişinə elər gəlib, hey! Ay, bravo! Əsgərovlar ailəsinə ayıb yəsiz söyləyir. Daimi tamaşaçılarımız tanıyır, səni də xoş gördü, bəli. Mədinəni Samirsiz təsəvvür etmək olmur, Samir də Mədinəsiz təsəvvür etmək olur. Canlı oxuyanı valla tükrənib belə tükətkə olur. Xanımın əlinə var, çünki canlı... Mənə sual verdi ki, Mədinə, eşitdiyimə görə bəstəkarlığı da var. Bəstəkar desəm, bəstəkarlar məndən incər. Özdə bəstəkarların çoxsu dostlar mən deyərdim. Bəzi mahnılar var ki, mən bəstələmişəm. Amma mahnıların çox sözləri, kristal nefasında sözlər mənə məxsusdur, çoxsu. Çoxsu, sadalasam, yadımda qalmır. Son zəng, ey vətən, Süzana, sən və mən, mənim günahım. Armudu istəkanda çay, ürəyimiz yananda çay. Ətirlisən, dadlısan, çay, çay, çay. Ətirlisən, dadlısan, çay, çay, çay. Çay gəlsin. Can sağlığı olduğu yerdə hər şey yoluna gedəcək inşallah. Bilirsiniz ki, evə əli boş gəlməzdər, hədiyə ilə gələrlər. Ay, nə ağır hədiyədir. Disk. Bu disk. Özdə... Disk, mən disk gördüm. Mədinə, bu nədir? Disk çıxıb, hə? Disk çıxıb. Yox. Bəs bu nədir? Məndən disk çıxıb. Bu, həqiqətən, məhz bu ev üçün. İndi biz bilmirdik, bura gələcək. Açı zəhmət olmasa, məhz bu evin hansı evə daxil olacaqdırsa, hansı ev bizim üzümüzə qapı açacaqdırsə, burada olan mahnılar heç yerdə yoxdur. Bu divar üçün bir gözə. Bu fosforlandı, gecə belə daha da şəffaf yanır, çox gözəldir. Və burada bir dənə də, o diskin dizaynını kim verib Mədinə? Verib yox, bu dizayn, ümumiyyətlə bu diski Samir işləyir. Dizaynı özümüz eləmiş. Necə deyim sənə, hələ çox işləməmişik bunun üstündə. İndi Allah qoysa, disk sən bizdən xayiş edin. Çoxdan söz verim. Abizat disk çıxan kimi birinci biz gətiririk sənə.
Sən də onu təqdim eləyərsən. Aha, disk nə vaxt çıxacaq? Bax, xanım sual verir oradan. Xanıma qorxuram. Çox, çox az qalıb, hə? İki mahnı hazırlanır indi. Təzə mahnı, kristalın təzə mahnıları hazırlanır. Onlar tam hazır olan kimi albüm çıxacaq. Yeni albüm çıxacaq 2012-ci il. Biz yolda gələ-gələ oxuduğu, dənizdən oxuduğu, bəlkə qızlar klassika, çox gözəl, bəlkə ondan bir parça, bir nəqarətini ifa eləyəsiniz Sevinç xanım üçün. Olar mı? İfa hazırıq. Aha. Mahnının sözlərində bəzi başqa sözlər var idi, amma mən dedim ki, gəl onu dənizə həsr eləyək. Çünki sevgi falan çoxdur mahnılar və qızlar... Səhv olsa, bir haradasa qüsurlu olsa, üzürlü hesab edir. Çox təzədir, heç oxunmayıb. Bax belə, yavaş-yavaş kristal lap yaxından tanımağa başlayırsınız. Buyurun, ifanıza qulaq asın. Gözəlsən sən bir uman kimi, dalğaların bir duman kimi, həsrətin yar üzər məni, dözərəm mən bir qaya kimi, çağlayan gözüm dəniz, dəniz. Yanaram, inan sensiz. Yanaram, inan sensiz. Belə. Süper, bravo. Amma canlı oxuyanı valla tüklənib belə tikə-tikə oldu. Xanımın əlinə bax. Çünki canlı ifa insanın ruhuna işləyir. Valla belə mən necə deyim? Hələ bu harasıdır, birazdan xarici mahnı oxuyarlar sizin üçün. Bəli, sona yaxın. 2-3 gün bundan qabaq da, mən Lider kanalında bu xanımların, gözəl xanımların aparıcı kimi çıxış eləməklərini görmüşüm. O mənim... Da-da-da-dan! Bəli, təbrik edim. Yadımdan çıxmışdı. Yavaş-yavaş. Artıq kristal qrupu veriliş aparır. Yəqin görənlər, görüb, görməyənlər, Ayeviyyəsin tamaşaçıları bəli bilsinlər ki, gözəl veriliş aparırlar. Çox... Mən nə vaxtdan verilişdə qonaq? Sən haçan ürəyin? Kimlənəm? Sən uca ürəyin kimlənəm? Kimlənəm duelə çıxır, buyursun. Amma nə olar, saçdaşmaq duelə olsun da orada. Belə gözüm istən, ürəyin nə istəyir? Mədinə, kimi ürəyin istəmir, denilən mən saçlıyım orada. Bir ikisi var. Birini salıram səninləm. Sütak şüda ehtiyatda olun. Qulağıma deyə kimdir? Yox, qulağıma deyib. Vay, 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 vay. Çox böyük rol oynayır insanın, çox böyük rol daşıyır. Yəni, Sevinç xanımın adı Sevincdir. O Sevinç onun gözlərində, hər bir sözündə, hər bir davranışında mən Sevinç duyuram. Siz bizim üzümüzə, qapını açdığınıza görə Allah Taaladan istəmişəm ki, qapımız həmişə ruzlu, bərəkətli olsun, çörəli olsun və həmişə bu evdə yalnız Sevinç günlər yaşansın. Deyim sizdən qabaq arzınızı. Deyim. Yox, mən deyim. Mən bilirəm sən nə deyəcəksin. Evladımın toyunda gəlib oxuyasın. Gördünüz, oxuduz. Toyunu belə aparsın. Şən, belə əhbar ruh, yenə. İnşallah. İnşallah ilk toy kimin olsa, kimə nəsib olsa, Zəmur Sismədinə xanıma təbii ki, gözəl bir mahnı tövbəsi ilə belə deyidim. Sizi feyziyab edəcəklər. Sizin arzunuzu ürəyinizdə qoymayacaqlar. İnşallah Allah nəsib etsin. Buyur, buyur. Ad günün, şad günün, mübarəkdir, mübarək. Ad günün, şad günün, mübarəkdir, mübarək. Lali, bizi Sevinç xanım ürəkdən təşəkkürümüzü bildiririk ki, bizi belə güləriz qarşıladı, ürəyimiz açıldı həqiqətən də və Türkan xanımın bu günlərim 23 yaşı oldu deyəsən. Onu ürəkdən təbrik edirəm. Mahnımız da istəyərdik ki, onun şərəfinə. Oxuyuruq. Çox sağ olun. Alqışlara baxırıq. It's been setting down, every beautiful soul's been already sent. And I guess right now here's another one. So your melody will play on and on. With the best of all, you are beautiful. Like a dream come alive, incredible. A centerfold miracle, lyrical. You saved my life again. And I want you to know, baby, I love you like a love song, baby. I love you like a love song, baby. I love you like a love song, baby. And I keep beating, repeat, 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 repeat. I love you like a love song, baby. I love you like a love song, baby. I love you like a love
song, baby. And like it, beat and rip, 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 rip.